Bilirsiniz ki, noyabrın 3-də Bakı Ağır Cinayətlər Məhkəməsində Əfqana hökum oxundu. Həmin hökum 7 il hakim ona hökum oxuyandan sonra Əfqan buna etiraz olaraq ədalətsiz hesab edirik bu qərarı. Ədalətsiz hesab elədiyimizə görə Əfqan da aclıq aksiyası keçirdi. Demək, bugün ayın 25-idir və Əfqan ayın 20-sindən artıq sudan da imtina edibdi. 3 gündür, 20 gün, demək, 3 gündür ki, su da içmir artıq. Aclığının 22-ci günüdür. İndi hal-hazırda Kürdəxanda görüşdüm, vəziyyəti çox pisdir, çox. Adam bütün iynələrdən, sistemdən imtina edibdi, adam sudan da imtina edibdi. Ona görə ki, oxunan hökum, açılan cinayət işi, hamısı qondarma idi, hamısı haqsız idi və Əfqanın fəaliyyəti ilə bağlı idi. Mən dəfələrlə Facebook profilimdə yazmışam, müraciət də eləmişəm ki, Əfqana haqsız yerə cinayət işi açıldı və bu cinayət işi açıldıqdan sonra onu həbs elədilər. Və həmin cinayət işi bilirsiniz ki, Loru dediyim qrupa boy gedirdi. Bəs niyə digər şəxsə cinayət işi açıldı və həbs olunmadı? Çünki bu Zakir Fərəcovun sifarişi idi və Zakir Fərəcovun məqsədi Əfqanı türmədə çürütmək idi. Hal-hazırda Kürdəxanda görüşmüşəm, inanın ki, yeriyə belə bilmir. Dili ağzı qoruyubdur, çox halsızdır. Çox gec keçirildi pensiya xidmətin tibb məntəqəsinə. Çox gec keçirildi, həkim nəzarətindədir, yəni həkim nəzarətində deyəndə orada uzanıb sadəcə, yəni Əfqan orada nə iynə qəbul edir, nə sistem qəbul edir. Həkim ona deyibdi ki, hər an qanına zəhər keçə bilər, böyrəyində təzyiq artıbdır. Yəni vəziyyəti sağlamlığınla bağlı olan vəziyyəti çox kritik bir məqamdadır, çox ağır bir məqamdadır. Apellyasiya məhkəməsinə yazılıb verib 10 gün bundan qabaq, apellyasiya məhkəməsi içi icraata götürmür. Pensiyal xidmətdən məlumat alırlar, açıqlama. Pensiyal xidmət deyir ki, bizdə heç kim acılıq eləmir. Adam burada canı ilə əlləşir Kürdəxanıda, rəsmən ölür, deyir bizdə acılıq eləyən yoxdur. Sabah öləndə bunun məsuliyyətini pensiyal xidmətinin rəisi necə daşıyacaqdı? Dünənlərim qırmızı xaç gəlib, dəfələrlə olubdur. Dünənlərim də qırmızı xaç gəlibdir, beynəlxalq qırmızı xaçdan nümayəndə gəlib baxıbdır. Ombudsman gəlib dəfələrlə olubdur, görübdür, dəfələrlə qırmızı xaçın nümayəndələri olubdur. Onlar Əfqanın vəziyyətinin necə ağır olduqlarını bilirlər, görüblər. Sadəcə nəyi gözləyirlər? Gözləyirlər ki, Əfqan həyatını necə deyək, tapşırsın, Əfqan ölsün. Bunu gözləyirlər. Mən bu saxta ittihamın və Əfqanın da tələbi budur. Saxta ittiham bağlasınlar və bəraət verib azadlığa buraxsınlar. Əfqanın bir istəyi var, mən ona deyəndə ki, su iç, susuz aclıq eləmə ən azından, dedim, mən dedi, ya buradan ölüm çıxacaqdı, ya özüm çıxacam. Yəni, iki yolları var onların. Buradan da müraciət edirəm dövlət başçısına, dövlət rəhbərliyinə ki, sizin bir vətəndaşınız cinayət törətmədən hal-hazırda Kürdəxanda canı ilə əlləşir və ədalətin bərpa olunmasını istəyir. Və mən də buradan onun həyat yoldaşı olaraq, bir Azərbaycan vətəndaşı olaraq müraciət edirəm ki, ədaləti bərpa edin. Necə ki, bu yaxında, bax, özümüz də şahidiyik ki, necə ki, ermənilərə humanistik göstərildi. Halbuki biz onları düşmən hesab edirik. Eləcə də öz vətəndaşınıza humanistik göstərin və ədaləti bərpa edin.